Gəlin 4 tam 4də 1 və 2 tam 4dəkinin fərqini tapaq. Videonu dayandırıb cavabı özünüz tapmağa çalışın. Gəlin indi birlikdə baxaq. Bu ifadəni alt-alta 4 tam 4də 1 - 2 tam 4də kimi yaza bilərik. Bucür yazmaqla hər iki qarışıq ədəd tam və kəsr ədəddən ibarət olduğu üçün kəsr ədədi kəsr ədəddən, tam ədədi isə tam ədəddən çıxa bilərik. Bucür yazma əksər hallarda işə yarayır. Kəsr ədədlər olan hissəyə baxıb düşünə bilərsiz ki, 4/1-dən 4/2-ni necə çıxa bilərik? Axı 4/2 4/1-dən böyükdür. İlişib qaldığınızı düşünə bilərsiz. Bəs nə edə bilərik? Bu yerdə qruplaşma anlayışı köməyimizə gəlir. Biz təkcə 4/1-dən 4/2-ni çıxmırıq. 4 tam 4/1-dən 2 tam 4/2-ni çıxırıq. 4-ün bir hissəsini 4/1-ə verə bilərik. Necə? Yəni buradakı 4-ü 3 tam 4/4 kimi yaza bilərik. 4^4 + 4^1 = 4^5-ə. İndi bu ifadəni 3 tam 4/5 - 2 tam 4/2 kimi yaza bilərik. Belə yazmağın faydası ondadır ki, 4/5 4/2-dən böyük olduğu üçün bu ədədlərin fərqini rahat tapa bilərik. 4/5 - 4/2 = 4/3. Bəs 3 - 2 nəyə edir? 1. Deməli cavabımız 1 tam 4/3-dür. Cavabı başqa cür bu yolla tapa bilərik. Bu ifadəni 4 - 2 + 4^1 -4/2 kimi yaza bilərik. Bayaq gördüyümüz kimi 4/1-dən 4/2-ni çıxa bilmirik. Buna görə də 4-ün bir hissəsini 1/4-ə veririk. 4-ü 3+4/4 kimi yaza bilərik. -2+1/4 -4/2. 4/4-ün üstünə 1/4 gəlsə cəmi 4/5-ə bərabər olacaq. Deməli bu ifadəni 3-2 Bu 3 və bu iki, 4 4, 1, yəni 5, 2 + 4/4 + 4/1, yəni 4/5 - 4/2 kümə yaza bilərik. Bu bayaq aldığımızla eynidir. 3 tam 4/5 - 2 və - 4/2. 3 - 2 = 1, 4/5 - 4/2 = 4/3.